Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti hava şəraitinin dəyişəcəyi haqqında məlumat yayıb. Ölkə az xəbər verir ki, məlumatda Bakıda və Abşeron yarımadasında bir neçə gün davam edən mülayim hava şəraitindən sonra noyabrın 30-u gündüzdən hava şəraitinin dəyişdiyi bildirilib. Dekabrın 1-i axşamdan 2-si səhərədək yağıntılı olacağı ehtimalı var. Havanın temperaturu dekabrın 2-sində tədricən 5-7 dərəcə aşağı enəcək. Azərbaycanın rayonlarında bir neçə gün davam edən mülayim hava şəraitindən sonra noyabrın 30-u gündüzdən dekabrın 2-si gündüzədək hava şəraitinin qeyri-sabit keçəcəyi gözlənir. Yağıntı dekabrın 1-i gündüz şimal və qərb rayonlarından başlayaraq 2-si gündüzədək ara bir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Havanın temperaturu 2-də tədricən 5-8 dərəcə aşağı enəcək. Gecə və səhər saatlarında dağlıq rayonlarda yolların buz bağlama ehtimalı var. Çaylarda sululuğun artacağı ehtimalı var.